Salam, tarix müəllimi Ülviyə İsmailova. Yadınızdadırsa, hələ 17-ci əsrdə Çar Rusiyası Şimali Azərbaycana əlverişli satış bazarı və ucuz xam mal mənbəyi kimi baxırdı. Bəs gəlin görək, 19-cu əsrin birinci yarısında Şimali Azərbaycan Çar Rusiyasının müstəmləkəsinə çevrildikdən sonra təsərrüfatda və əhalinin həyatında hansı dəyişikliklər baş verdi? Bugünkü mövzumuzda məhz bu suallara cavab tapacaq. Mövzumuz 19-cu əsrin birinci yarısında Şimali Azərbaycanda təsərrüfat və əhalinin həyatıdır. Şimali Azərbaycanın işğalını başa çatdırdıqdan sonra Rusiyanın qarşısında duran əsas məsələlərdən biri burada müstəmləkəçi iqtisadi siyasət tətbiq etmək idi. Çar hökuməti bu zəngin diyarı Rusiya sənayesi və ticarəti üçün faydalı bir müstəmləkə hesab edirdi. Müstəmləkəsinə çevriləndən sonra ölkəmiz inkişaf etməkdə olan Rusiya fabrikləri üçün xam mal bazasına və sənaye mallarının satış bazarına çevrilməli idi. Rusiyanın Şimali Azərbaycanda iqtisadi siyasətinin əsas məqsədi ölkəmizdə xam mal istehsalının artırılması və dağ mədən sənayesinin yaradılması idi. Bununla bərabər, Rusiya hər hansı bir məhsulun tam istehsalının Azərbaycanda həyata keçirilməsini istəmirdi. Çünki müstəmləkələrdən ucuz xam mal alıb, onu mərkəzi quberniyalarda son məhsula çevirib, yenidən müstəmləkələrdə baha qiymətə satmaq, dövlətə, Rus sahibkarlarına böyük qazanc gətirirdi. 19-cu əsrin ortalarında Şimali Azərbaycanda əhalinin ümumi sayı 1 milyon nəfərə çatırdı. Əhalinin əksəriyyəti isə kəndlərdə yaşayırdı. Kəndlilər sahibkar və dövlət kəndliləri olmaqla iki qrupa bölünürdü. Sahibkar kəndlərinin vəziyyəti dövlət kəndlərinə nisbətən daha ağır idi. Belə ki, dövlət torpaqlarında yaşayan kəndlilər yalnız xəzinəyə, bəy və ağa torpaqlarında yaşayanlar isə həm xəzinəyə, həm də torpaq sahibinə vergi ödəyirdilər. Kənd əhalisinin əsas məşğuliyyəti əvvəllər olduğu kimi yenə də əkinçilik və maldarlıq idi. Əhali köhnə təsərrüfat ənənələri əsasında öz pay torpağını əkib becərirdi. Təsərrüfatda heyvana qoşulmuş kötandan, xışdan istifadə olunurdu. Ağır zəhmətlə əldə olunan məhsulun çox hissəsi vergi kimi kəndlilərdən alınırdı. Əkinə yararlı torpaqların yerli əhalidən alınıb, gəlmə xristiyanlara verilməsi vəziyyəti daha da ağırlaşdırırdı. Əkincilik təsərrüfatı vətənimizin hər bir bölgəsində olsa da, müəyyən əyalətlər məhsuldarlığı ilə seçilirdi. Qarabağ və Şirvan əyalətləri buğda və arpa istehsalına görə öndə idi. Lakin ənənəvi suvarma sistemi olan kəhrizlərin müharibələr zamanı dağılması əhalini böyük çətinliklər qarşısında qoydu. Yarımköçəri maldarlıqla məşğul olan əhali çox ciddi çətinliklərlə üz-üzə qaldı. Belə ki, Rusiya imperiyasının köçürmə siyasəti nəticəsində yaylaqların və qışlaqların çox hissəsi məhz rusların və ermənilərin əlinə keçmişdi. Yerli əhali malqarasını vaxtında yaylağa və qışlağa apara bilmədiyindən malqaranın bir hissəsi məhv olurdu. Evlərindən və torpaqlarından məhrum olan əhali təbii ki, iflisləşirdi. Rusiya hökuməti yarımköçəri həyat tərzi sürən əhalini vəhşi və mədəniyyətdən uzaq hesab edirdi. Ona görə də onları zorla oturaq həyata keçirməyə çalışırdı. Bu da həmin əhali üçün ağır fəsadlarla nəticələnirdi. Kənd təsərrüfatında əmtə istehsalının artmasına nəzərə alan Çar hökuməti 1852-ci ildə natural vergini pul vergisi ilə əvəz etdi. Rus məmurlarının özbaşınalığı, ağır vergi siyasəti əhalinin bütün təbəqələrini müflis edir, sosial-iqtisadi vəziyyəti ağırlaşdırırdı. Rusiya hökuməti işğaldan sonra Şimali Azərbaycanda öz iqtisadi siyasətini yeritməyə başladı. Qədim tarixə malik olan ipəkçilik Nuxa, Şuşa, Şamaxı və Carbalakən bölgələrində yayılmışdı. Rusiya hökuməti bu yerlərdə barama tədarükünü genişləndirməyə başladı. Rusiya hökumətinin toxuculuq sənayesinin xam ipəyə olan tələbinin ödənilməsi üçün 1829-cu ildə Nuxada Xanabad manufakturası açıldı. 1836-cı ildə isə Cənubi Qafqazda ipəkçiliyi və ticarət əkinçiliyini yayan cəmiyyət yaradıldı. Həmin Xanabad manufakturası da bu cəmiyyətin ixtiyarına verildi. Həmin cəmiyyət Cənubi Qafqazda muzlu əməkdən istifadə edən ən böyük ipəkçilik təsərrüfatına çevrildi. Fabriklərinin baramaya olan tələbatının çox hissəsini Şimali Azərbaycan ödəyirdi. Rusiya toxuculuq sənayesinin inkişafı boyaq maddələrinə də ehtiyac yaratdı.
Bu dövrdə Azərbaycanda becərilən çox qiymətli texniki bitkilərdən biri qızılboya marena idi. Ondan toxuculuqda təbii boyaq kimi istifadə olunurdu. Şimali Azərbaycandan Rusiyaya xeyli miqdarda qızılboya daşını aparılırdı. 19-cu əsrdə Azərbaycan şəhərlərində həyat canlanırdı. Şamaxı, Şuşa, Şəki, Gəncə, İrəvan və Dərbənd şəhərlərində əhalinin sayı 10 min nəfərdən artıq idi. Ancaq buna baxmayaraq, Azərbaycan yenə də aqrar ölkə olaraq qalırdı. Şəhər əhalisi əsasən sənətkar və tacirlərdən ibarət idi. Sənətkarlar ənənəvi sənət sahələrini davam etdirirdilər. Demək olar ki, Azərbaycanın bütün bölgələrində dəmirçilik, misgərlik, duluşçuluq, xalçaçılıq, toxuculuq, boyaqçılıq, oyma sənəti, papaqçılıq və digər sənətkarlıq sahələrindən istifadə olunurdu. Sənətkar emalatxanaları bir qayda olaraq sifarişlər əsasında işləyirdi. Sənətkarların həyatı çox ağır idi. Onların üzərinə ağır vergilər qoyulmuşdu. Tacirlərin dükanları şəhər mərkəzlərində yerləşirdi. Kəndlilər də öz məhsullarını şəhərə gətirib, bazarlarda satırdılar. Rusiya ticarəti canlandırmaq məqsədi ilə 1821-ci ildə güzəşli ticarət tarifi haqqında qaydalar tətbiq etdi. Həmin qaydalara əsasən, Cənubi Qafqaza gətirilən malların yalnız 50%-dən gömrük rüsumu alındı. Həmin tarifin qüvvədə olduğu müddətdə Şimali Azərbaycanda ticarət müəyyən dərəcədə canlandı. Lakin Qərbi Avropa toxuculuq məhsulları aşağı keyfiyyətli Rusiya məhsullarını Cənubi Qafqaz bazarlarında sıxışdırdığı üçün Çar hökuməti güzəşli ticarət tarifini ləğv etdi. 1831-ci ildən tətbiq olunan yeni ticarət əsasnaməsinin qaydalarına əsasən Qərbi Avropa malları artıq Cənubi Qafqaza gətirilə, buradan da 3-cü ölkəyə, İrana, Mərkəzi Asiya ölkələrinə aparıla bilməzdi. 1836-cı ildə daxili gömrük rüsumu rəhtar da ləğv edildi. Bu tədbirlər təsərrüfatın və xüsusilə ticarətin inkişafına müsbət təsir göstərirdi. Çünki Azərbaycanda vahid daxili bazarın formalaşmasına xidmət edirdi. Ölkəmizdə müxtəlif çəki, ölçü və pul vahidindən istifadə olunurdu. Təbii ki, bu da ticarətin inkişafına maneçilik törədirdi. Məhz bunu aradan qaldırmaq üçün vahid ölçü çəki pul sistemi yaradıldı. Keçmiş xanlıqlar dövründən qalan köhnə əskinaslar yeni gümüş rus rubulları ilə əvəz olundu. 19-cu əsrin 30-50-ci illərində Bakıda neftli torpaqlar Rusiya hökuməti tərəfindən iltizama verildi. Neft quyularını iltizama götürən sahibkar Rus xəzinəsinə müəyyən məbləğ ödəyəndən sonra neftin çıxarılmasını və satılmasını təbii ki, özü təşkil edirdi. Abşeronda neft çıxarma işi ələməyən əsaslanırdı. Bu dövrdə neftin çıxarılmasında kəndlilərin icbari, yəni məcburi əməyindən istifadə olunurdu. Şimali Azərbaycanda digər mühüm istehsal sahələri balıqçılıq və duz istehsalı idi. Çar hökuməti işğaldan sonrakı dövrdə balıqçılıq təsərrüfatında iltizam sistemini ləğv etdi. Balıq vətəgələrinin əksəriyyəti birləşdirildi və 1829-cu ildə Salyan Xəzinə Qəyyumluğu şirkəti yaradıldı. Balıqçılıqda muzlu əmək geniş yayıldı. Əsas duz mədənləri Abşeronda və Naxçıvanda yerləşirdi. Bu sahədə köhnə iltizam qaydaları saxlanılmışdı. Gördüyünüz kimi, 19-cu əsrin 30-50-ci illərində Şimali Azərbaycanın bütün iqtisadi imkanları Çar Rusiyasının xam malı olan tələbinin ödənilməsinə yönəlmişdi. Bu da çarizmin müstəmləkə siyasəti idi. Diqqətinizə görə təşəkkür edirəm. Gələcək dərslərimizi izləməyi unutmayın.